Şamaxıda Türk Dövlətləri Təşkilatının Turizm Nazirlərinin 7-ci iclası və Turizm üzrə İşçi Qrupunun 17-ci iclası keçirilib. İclasın gündəliyinə təşkilata üzv və müşahidəçi dövlətlərin iri şəhərləri arasında birbaşa uçuş sayının artırılması, bilik və təcrübə mübadiləsi əsasında tarixi İpək yolunun turizm potensialının istifadə edilməsi, qış turizmi üzrə əməkdaşlığın genişləndirilməsi və digər məsələlər daxil edilib. Tədbirdə BMT-nin Ümumdünya Turizm Təşkilatı tərəfindən həyata keçirilən layihənin analoqu olaraq Türk dövlətlərinin ən yaxşı turizm kəndləri təşəbbüsü, turizm əhəmiyyətli ortaq mədəni irs elementlərini özündə birləşdirən İpək yolu transmilli və seriya nominasiyası üzrə UNESCO-nun dünya irs siyasına daxil edilməsi üçün birgə müraciətin hazırlanması üzrə tərəfdaşlıqla bağlı müzakirələr aparılıb. İclasda Şamaxı şəhəri 2023-cü il üçün Türk dünyasının turizm paytaxtı seçilib. Ölkələrimizin vətəndaşları qonşu ölkələrə, türk dilli ölkələrə səfər etməyə, yəni ki, özlərinə seçim kimi edirlər. Azərbaycan turistləri bilirsiniz ki, daha çox Türkiyə, Qazaxıstana, Türkmənistana, Özbəkistana səfər edirlər. Bizim də top 10-luğumuzda hər zaman Türkiyə və sadaladığım ölkələr var ki, onlardan biz qonaq qəbul edirik. Amma bundan əlavə, yəni bu təşkilat çərçivəsində olan daxili bir turizmdir. Bundan əlavə daha geniş coğrafiya çıxmaq məsələsi var ki, digər bölgələrdən də bu artan rəqabət şəraitində daha çox qonaq gəlsin bizim dövlətlərimizə.